Naxçıvan xanlığına məxsus 3 bayraq kitabının təqdimat mərasimi keçirildi. Rusiya Federasiyasının Sankt-Peterburq şəhərində ezamiyyətdə olan Milli Azərbaycan Tarixi Muzeyinin əməkdaşı Pərvin Gözəlov tərəfindən Artilleriya Mühəndis və Rabitə Qoşunları Hərbi Tarixi Muzeyinin Bayraq Fondunda apardığı tədqiqatın nəticəsində Azərbaycanın Naxçıvan xanlığına məxsus və indiyənədək məlum olmayan yeni bayrağı aşkar edilib. Naxçıvan xanlığının 3-cü bayrağı 1827-ci ildə xanlığın işğalı zamanı Rus qoşunları tərəfindən alınıb və General Paskeviç tərəfindən Sankt-Peterburqa göndərilib. Tədbirdə o illərin Azərbaycan xəritəsində nümayiş olundu. Rusiya imperiyasında çəkilən xəritədən də görünür ki, o dövrdəki ərazilərdə Ermənistan adlı bir ölkə olmayıb. Sənət sevər, sənətə sevər.